Məcidli Pərviz Adamoğlu 20 iyun 1983-cü ildə Yardım rayonu Bozayran kəndində anadan olub. 2003-cü ildə Azərbaycan Texniki Universitetinin Nəqliyyat Fakültəsini bitirib. 2011-ci ildən Yeni Azərbaycan Partiyasının üzvüdür. Pərviz Məcidli gənc olmasına baxmayaraq, cəmiyyətdə eləcə də kətdə yaşda böyük və kiçik olan insanlar arasında xüsusi hörmətə malikdir. 2012-ci ildə Yardımı rayon icra hakimiyyəti başçısının Bozayran inzibati ərazi dairəsi üzrə nümayəndəliyinin baş məsləhətçisi, daha sonra isə baş mühasibi vəzifəsində işləyib. Çalışdığı müddətdə ona tapşırılan vəzifənin öhdəsindən layiqincə gəlib. Ölkə prezidentinin apardığı islahatların bir hissəsi olan gənc kadrlara üstünlük verilməsi təşəbbüsünün nəticəsi olaraq 11 mart 2020-ci ildə Məcidli Pərviz Adamoğlu Yardımı rayon icra hakimiyyəti başçısının Bozayran inzibati ərazi dairəsi üzrə nümayəndəsi vəzifəsinə təyin edilib. Gənc icra nümayəndəsi təyin olunduğu vaxtdan mütəmadi olaraq kənd ağsaqqalları ilə görüşür, kimsəsiz ailələrə baş çəkir və onların problemləri ilə dərindən maraqlanır. Pərviz Məcidliyə bu məsuliyyətli işində uğurlar arzu edirik.